Salam dəyərli müəllimlər, xoş gördük sizləri. Sertifikasiya müsahibə mərhələsində və müəllimlərin işə qəbulu müsahibə mərhələsində verilən suallardan ən məşhur suallardan birinə baxırıq. Bütün fən müəllimlərinə verilə bilər bu sual. Öncədən qeyd etmək istəyirəm ki, avqustun 3-dən bizim müsahibə dərslərimiz həm MİQ müsahibəsi, həm sertifikasiya müsahibə mərhələsi dərslərimiz başlayır. Dərslərimizə qoşulmaq üçün ekranda gördüyünüz nömrəyə yaza bilərsiniz. Baxaq müəllimlər sualımıza. Əgər uşaq sinifdə dərs zamanı saqqız çeynəyərsə, nə edərsiniz? Müəllimlər, bu sual da belə deyək də hiləli sualdır. Dərhal demirsiniz, bu an nə isə edərəm. Öncədən bildirirsiniz ki, tədris ilinin əvvəlində bütün dərs keçdiyim siniflərə mən gözləntilər, qaydalar, prosedurlar tətbiq edərəm. İlk öncə gözləntilərimi bildirərəm. Əgər gözləntilərdən nəticə almasam, qaydaları şagirdlərə bildirərəm və qaydaları şagirdlərlə birlikdə tərtib edərəm. Çünki şagirdlər qaydaları, öz qoyduğu qaydalara məsuliyyətlə yanaşacaqlar və eyni zamanda şagirdlərə prosedurları izah edərəm. Yəni, öncədən bunlara deyirsiniz ki, yəni siz produktiv müəllimsiniz, planlı müəllimsiniz. Yəni, bunu bilsinlər. Deməli, gözləntilər, qaydalar və prosedurlar. Bunları mütləq şəkildə bildirirsiniz. Yəni, bir daha deyirəm, gözləntilərim olar, qaydalarım olar və prosedurlarım olar. Və dərs zamanı hər hansı bir xoşa gəlməz situasiya, mənfi hal yaranarsa, mən dərhal şagirdə yaxınlaşaram. Təbii ki, yəni öncədən qaydalarım var da, sinifdə özünü pis aparan mənfi aparan şagird, xaos yaradan şagirdlər üçün kartlar tərtib edərəm. Həmin kartda, məsələn, sarı və yaxud da qırmızı rəng fərqi yoxdur, hər hansı bir rəng deyə bilərsiniz. Dərsi pozmadan həmin karta şagirdin adını qeyd edərəm və şagirdin adını çəkmədən şagirdə yaxınlaşaram və şagird də öz səhvini anlamış olacaq, dərhal o səhvi aradan götürəcək. Amma desəniz ki, mən dərhal şagirdə yaxınlaşaram, fərdi söhbət apararam, nə bilim, maarifləndirici söhbət apararam. Xeyr, bu 45 dəqiqənin artıq yarısı getdir. Dərsi pozmaq olmaz. Elə bu sual sizə buna görə verilir ki, sən dərsi pozan müəllimsənmi? Yəni, görək sən nə cavab verəcəksən bu halda? Ona görə də dərhal şagirdə yaxınlaşaram, o artıq səhvini anlamış olacaq, amma dərsdən sonra mən onunla fərdi söhbət edərəm. Yaxşımı müəllimlər? Belə cavablayırsınız bu kimi hallar. Yəni, istənilən xaos yaradan şagird olarsa, yəni dərs zamanı və yaxud da görürsünüz ki, bir uşaq digər sinif yoldaşının saçını dartır, nə bilim, onun qələmin götürür, yerə atır, bu kimi hallar. Bir şagird dərhal hər dəqiqə siz dərs danışırsınız, amma durur pəncərədən həyata baxır, nə bilim, pəncərənin kənarında olan dibçəyə, güllərə əl atır, fikri dağınıqdır. Yəni, bu kimi hallar. Başa düşdünüzmü müəllimlər? Bu kimi situasiyalı hallar, yəni suallar verilsə, yəni siz elə bir qaydalar tərtib etməlisiniz ki, həmin an şagird öz səhvini aradan götürsün, amma kart dediyim kimi, yəni kart yaxşıdır. Yəni bu kartı, yəni və yaxud qırmızı və yaxud da sarı kart şagirdin adını yazaraq ona yaxınlaşırsınız, o dərhal öz səhvini anlayır. Yoxsa dərs zamanı mən şagirdin adını çəkirəm, filan kəs dur ayağa, sən niyə belə edirsən, sənə valideynə şikayət edirəm, bu kimi hallar ənənəvi təlimə aiddir. Yaxşı müəllimlər, yəni bu cür çalışın, bu situasiyalı sualları cavablayın. Yəni nəinki ənənəvi təlimə aid, avtoritar müəllimlərə aid hər hansı bir davranış mı deyim, fikir mi deyim, yəni qəti şəkildə söyləməyin.